Azərbaycan dilinin orfoepiya lüğəti və Azərbaycan dilinin orfoqrafiya lüğəti hazırlanır. Lüğətlər yenilənir və daha da zənginləşdirilir. Nəsimi adına Dilçilik İnstitutunun aparıcı elmi işçisi professor İsmail Məmmədli deyir ki, hər iki vəsait müxtəlif illərdə fərqli dəyişikliklərlə nəşr olunub. 40-cı ildə latın qrafikasına keçmişdik, latını dəyişdilər, kirilə keçdik. 40-dan sonra da ki, gəldi, çıxdı, düz 50 Deməli, 8-ci ildə dəyişikliklər aparıldı, sonra filan və bir də 60-da çıxdı. 60-da da çıxdı 40 min söz. Sonra 75-ci ildə gəldi 58 minə çatdı. Sonra da orada sözlərin sayı 80 minə çatdı. Ondan sonra da 2013-də də lüğətin dəyişik sözlərin sayı 110.563-ə gəldi. Azərbaycan dilinin orfoqrafiya lüğəti sonuncu dəfə 2021-ci ildə nəşrdən çıxıb. Qeyd edim ki, bu 7-ci nəşrdir. Lüğətə 90 minə yaxın söz daxil edilib. Ümumiyyətlə, lüğətlər hazırlananda onlara hər dəfə yeni sözlər əlavə edilir. Bəzi sözlər isə son nəşrlərdən tamamilə çıxarılır. Bütün yeni yaranan sözləri biz əlavə edirik. Çünki o şey ki, yaranıb, dildə işlənir, biz onu eləməliyik, yazmalıyıq. Bəzilər deyir ki, biri yazılıbsa, onun sinonimini lazımdır. Məsələn, tutaq ki, koridor varsa, eyvan varsa, nə bilim, nə varsa, dəhliz koridoru lazımdır. Mütəxəssis kimi dilin zənginliyi, həm də onun sinonimliyi var, antonimliyi var. Biz də onun zənginliyi biz saxlamalıyıq. Məsələn, saldat sözü də var, əsgər sözü də işlənir, çəri sözü də var. Vaxtı ilə Şah İsmail Fətani dövründə çəri sözü də işlənir. Lüğətlərin nə vaxt nəşr olunacağı hələ ki məlum deyil. Hazırda hər iki lüğət üzərində iş gedir. Gülməl İlqarqızı, Zaur Həşimov, Teleseher.